Geceniz xeyir, dəyərli kanal 13 izləyiciləri. Hal-hazırda biz canlı yayımdayıq və hal-hazırda biz filarmoniya qarşısındayıq. Övladları qeyri demək, döyüş şəraitində həlak olmuş hərbiçilərin, əskərlərin valideynləri etiraz eləyir. Bu şəhid anaları övlad itirib. Övlad dağı nə olduğunu şəhid anaları bilir. Yəni bu çox ağrılı, bu ölçüyə gəlməz dərəcədə ağır bir yükdür. Bax bizi niyə vadar eləmişsiniz ki biz düşə bu küçələrə? Onsuz da biz yana-yana gəzirik, yaşamağın nə olduğunu bilmirik. Demək olar ki yaşamırıq. Hörmətli prezident sizə səslənirəm. Biz burdan tərpənməyəcəyik. Burada oturub sizdən cavab gözləyirik. Çünki hansı qurumlara, hansı aidəti olmayan qurumlara müraciət eləyiriksə, deyirlər ki, status bizlik deyil. Bunu birbaşa prezident verir. Xahiş eləyirəm, bizim səsimizə səs verəsiniz. Bizi bu küçələrdən, bu dağdaşdan, bu simendin üstündən yığışdırasınız. Artıq dərəcədə xahiş eləyirəm. Səsimizə səs verin. Mən Zöhrabova Səriyə. Mən balamın haqqını layiq olduğu adın. Mənim balamı Kəlbəcərdə vurublar. Mən də ki prezidentimdən kömək istəyirəm. Sadəcə prezidentimdən kömək istəyirəm ki kömək eləsin ki bizim balalarımızın haqq ədalətin yerini tapsın. Biz prezidentimizdən kömək istəməyə gəlmişik bura. Gözləyirik ki prezidentimizdən bizə bir xəbər gəlsin. Sizin övladınızın yəni ki övladınızın işlə bağlı məhkəmə prosesi keçirilir və növbəti məhkəmə prosesi nə vaxtı? Sabahları. Artıq hansı şahidlər dindirilib? Ümumiyyətlə şahidlər demək olar hamısı dindirilib. Biz müstəntiqləri tələb eləmişik. Müstəntiqləri də məhkəməyə gətirə bilmirlər. Deyir ki sadəcə gətirə bilmirik. 3 dənə müstəntiqdir. İslam Mahmudlu, Elçən Mürsəlov, bir də ki Tural Həsənli. Bunlar ssenari yazıblar. Ona görə də onları gətirə bilmirlər. Çünki onlar hamısı barmaqlıqlar arxasında qalmalıdırlar. O gerbi çiyinlərində daşıyırlar. Amma ki onlara haram olsun. Çünki o bayrağa görə mənim balam şəhid olub. O həmin bayrağa görə o bayraqları çiyinlərində daşımaya layiq deyirlər o müstəntiqlər. O yalancı müstəntiqlər. Adını çəkdiyiniz Elşən Mürsəlov Tərtər işində də zərər çəkmişlərə işgəncə verən müstəntiqlərdən biridir. Bəli. İfadə alan zaman. Bəli, bəli. O, onun vəzifəsini böyüdüblər. Çünki o bu qədər qanları batırdığına görə vəzifəsi böyüməlidir. Nəyə görə? Elşən Mürsəlov cavab verməlidir. Qanun qarşısında cavab verməlidir. Tural Həsənli cavab verməlidir qanun qarşısında. Bir sual verim. Oğlunuzun işi ilə bağlı məhkəmədə təqsirli bilinərək saxlanılan Əmin o müddətdən artıq hərbi xidmət qulluqçusunun o saxlanılıbdır. Mətləb Hacıyev. Bəs onunla bağlı hansısa bir irəliləyiş varmı? Çünki mətləb onun yəni ilkini öldürdüyü. Öldürdüyü yox, daha doğrusu ilkin kürəyindən vurulub. Sadəcə onu günahlandırırlar ki, həddə çatdırma ilə. İlkin kürəyindən vurulub. Güllə kürəyindən girib ilkinin. Bunu bütün dünya bilir, bütün hər kəsə göstərmişəm mən o güllə izləri. Ona görə də onu güya həddə çatdırma ilə içəriyə salıblar. Ona da sübut yoxdur. Bütün əskərlər danışdı. Hamısı da hamısı şahidlər dedi ki, bizi təzyiq altında bizə imza attırıb müstəntiqlər kağızlara, bütün sənədlərə. Mətləb Hacıyevində, yəni orada təqsirli olmağına heç bir sübut yoxdur. Yəni əskərlər danışdı hamısı. Yəni şahidlər. 14 dənə orada şahidlər olub, danışdılar. Leytinat fərarı olub. Bölük komandiri saat 6-da oranı tərk edib gedib. Mənim uşağım da posta vurulub. Posta. Vətənin qeyrətin namusunu qoruyan oğul. Oğullar. Vətənin qeyrətin namusunu qoruyan oğullarla analardı bunlar. Hamımız. Qeyrət namus qoruyublar bizim balalarımız. Təşəkkür edirik. Bunu tutsun bizə, bunu da tutsun. Yaxın atalım, yaxın atalım. Özünüzü təqdim edin. Mən Zeynalova Könül, Zeynalov Əzzamanın anasıyam. Mən də bütün analar kimi, valideynlər kimi uşaqlarımızın haqqını almaq üçün bu yola düşmüşük. Hörmətli dövlət başçımızdan, yəni
xahiş edirik ki, bizim uşaqlarımızın haqqını versin. Mənim də uşağım 39 günü qalmışdı gəlməyinə. Hətta mənim uşağımın hadisəsindən 3 gün, 4 gün sonra orada 2 hadisə baş vermişdi. Elə bir uşağımın hər bir hissədə çəkdiyi yerdə, həmən taborda. 3 gün, 4 gün sonra, yəni uşağımın özü özünə qəst qoyublar. Amma ondan 3-4 gün sonra uşağımın elə bir həmən çasıda, həmən taborda 2 hadisə baş verib. Başqa nə deyə bilərəm? O elə bir, yəni orada da əskər ölümü olub da uşağımla, elə bir mənim uşağımın hadisəsindən sonra 2 dənə də yenə əskər ölümü baş verib. Həmən taborda, həmin hərbi hissədə. Yəni mən nə deyə bilərəm? Mən də hamı kimi dövlət başçımdan uşağımın haqqını istəyirəm. Uşağımın haqqını tələb eləyirəm. Gəlməkdən məqsədiniz nədir, əsas məqsədiniz? Bura bizim gəlməyimizin ancaq bir dənə səbəbi var, uşaqlarımızın haqqını almaq. Adiyyatı qurumlara biz müraciət eləmişik, heç kim bizə bir söz demir. Yəni biz də ancaq status, uşaqlarımızın statusunu istəyirik, balalarımızın haqqını versinlər, statusunu versinlər. Biz də bir analar, bir ürəyimizdə təsəlli yerimiz olsun. Əskər necə ola bilər? Əskər şəhid olar, əskər ölməz. Əskər evə gələnə yaxın niyə özün vurmalıdır? Əskər niyə vurulmalıdır? Onda nəsə bu özbaşınalıqlar baş verir ki, bizim uşaqlarımız bu vəziyyətə düşür. Yəni, mən şəxsən öz adımdan deyirəm, mənim uşağımın işində bəli, özbaşınalıqlar olub. Çünki mən nəyisə bilirəmsə deyirəm, mənim uşağımın statusu verilsin, bütün analar kimi, bütün valideynlər kimi. Mənim uşağım elə bir başdan da deyirəm, mənim uşağım vurulub. Bilmirəm, əskər tərəfdən vurulub, komandir tərəfdən vurulub, canpalit tərəfdən vurulub, amma vurulub. Neçə müddət idi oğlunuz? Mənim oğlum 39 günü qalmışdı gəlməyinə. 39 günü qalmışdı. Hətta mənim uşağımın 2 gülləsini də tapıb verə bilmirlər. Deyirlər, bizdik deyil. 3 gündə 19-u uşağımla danışmışam, 19-u 20-si mənim uşağımın telefonu 3 gün, 2 gün online olub. Biz yazdıqca oxuyurlar, cavab vermirlər. Biz yazdıqca oxuyurlar, cavab vermirlər. Yəni, mənim uşağım oxuşur nə üçünsə, yəni olub da, yəni orada nələrsə baş verib ki, uşağım telefonu da rahat götürüb, bizi ilə danışa bilməyib. Mən uşağımın... Günü qalmış əskər niyə özün vurmalıdır? Niyə özün vurmalıdır? Əskər vətənin qorumağa gedir. 800 günü qalmış, niyə özün vurmalıdır? Əskər 800 günü qalmış. O boyda döyüşdən çıxıb, müharibədən çıxıb, medallar alıb. Nəyə görə özün vurmalıdır kürəyindən? İnsan necə vurar kürəyindən öz-özün? Niyə görə əskər ölümlər? Bu qədər intiharlar var. Niyə bu qədər intihar olmalıdır? Yalandan uşaqlara şər atırlar, ad qoyurlar. Nə baş verir? Ancaq dövlət başçısı, cənab prezident İlham Əliyevə səslənir, bizə kömək eləsin. O ancaq bizə kömək eləyə bilər. Qanunda dəyişikliyi olmayınca hansı bir köməklik edə bilər? Özünüzü təqdim edin. Bayramova Gəncəz. Evladınızın bizi deyək. Evladınız adı, soyadın deyək. Bayramova Anar. Vəzifəsi nə olub? Əskər olub. Əskər olub. Necə müddətin əskəri? 8 ay, bir illi idi onda. 8 aydır getmişdi. Ali təhsilli idi? Ali təhsilli idi. Tərcüməçiliyi oxumuşdu. İngilisdə, İspandiyada. Necə bir şəraitdə? Murovda olub. Batısının toyuna gələcəkdi bir gündən sonra. Maxır yolda vurubdu. Maxır yolda vurub? Yəni, subut olunur mu? 18 ay veriblər, çıxıblar. Maxır dediyiniz həmin şəxs hansı ki 18 il verilib. O öz, belə deyim, günahını boynuna aldı mı, yoxsa təksiri bildi özür? Məhkəmədə o da dedi, mən də eləməmişəm. O da dedi, eləməmişəm. Bəs subutlar var idi mi? O gətirilmişdi. Dağdan o düşürdürmüş, Murovdan dağa çıxıb. Murov dağında qulluq eləyirmiş. Gedişatı boyunca, yəni Maxı ilə övladınızın arasında hər hansısa bir, belə deyim, nəsə bir anlaşılmazlıq? İnsident yaranıb, məhkəmədən qabaq deyirdi. Ondan əvvəl olmayıb, gələndə deyirlər ki, Maxı telefonla danışıb, oğlumun ayağı donurmuş. Deyib, dur gedək, deyib, gedə bilməm də ayağım donurdu. Deyib, səni vuraram, dur günah. Oğlum deyib ki, vura bilmərsən.
Hürkülülən alnımla vurub. Haradan vurub? Alnımla. Siz də özünüzü təqdim edin. Əliyev Əsənovdur. Əliyev Elmanın anasıyam. Mənim doğulum kəşfiyyatda, hərbi hissəsində kəşfiyyatda gedib qayıdarkən yol qəzasına düşüb. Balamın haqqını istəyirəm. Prezidentdən kömək istəyirəm. Mənə dəfələrlə şəxsən Məhərrəm Əliyev özü deyib ki, sənin oğlun şəhiddir. Versinlər də şəhidliyim, versinlər. Neçə ilə baş verir? 99-cu ildə 24 il olacaq mənada. Mən 24 ildir yollardayım. Beyla, Füzuli rayonunda 706 nömrəli hərbi hissədə olub. Hərbi hissəni deməyin. Ensayrı deyək. Ensayrı, hədə 706 idi. Tamam. Bax, indi mən... Atalar da buradadır. Sizin evladınız adı nədir? Aydəniz Əskərlidir. Evladınız necə həlak olub? Evladım necə həlak olub? Mən özüm də Qarabağ döyüşçüyəm. Ayağımdan iki güllə zədəsi almışam. Gəlib kəstirmişəm bura, dayanmışam. Evladımı da öldürüblər Kəlbəcərdə, gecə postda. Saat 12-11 radələrində deyirlər ki, özünə qəsd. Ancaq özünə qəsd elə ola bilməz. Mən gedim meydə baxış geçmişəm, meydin ağzı cırılıb, bir gözü yoxdur. Özünə qəsd isə bu nətər olur, özünə işgəncə verib, özünü öldürür. Meydin gözü çıxır, ağzı cırılır, dişləri qırılır. Elə bir şey yoxdur. Hərbi prokurorluq orada ifadə verib ki, belə bilədi. Biz də meydə baxış geçmişik, elə bir şey ola bilməz. Ölübsə, ölüb. Mən də özüm də yaralanmışam, güllə var bədənimdə 2 dənə. Varsa, qanunu göstərsin, mənə ki, desin budur. Bizə devlət lazımdır. Devlət necə ki, bizə lazımsa, biz də devlətə lazımdır. Gəlsin, bizi araşdırsın, desin sözün bizə, biz də gedək evimizə, eşiyimizə. Neçə var? Bir dənə oğlum vardı, o da gedib Qarabağda hələk olub. Mən özüm də Qarabağ döyüşçüyəm, veteranam. Çağırdı, ondan başqa heç nə. Nə vaxt olub hadisə? Hadisə olub müharibədə 44 günlük uşaq müharibədə işləkiləyəndən sonrasına gecə saat postda 12 iradələrində postda olub. Tək olub postda. Uşaq öldürülüb. Bilinməyə kim dərdi? Kəlbəcərin Nərmanlı kəndində. Gecə saat 12-də postda olub. Deyirlər ki, özünə qəsd yazıb bura, ancaq özünə qəsd elə olamaz. Getdik meydə baxış geçdik, uşağın ağzı cırıq, gözü yoxdur. Bir gözü yoxdur. Dişləri qırılıb. Bəli. Ona kim işgəncə verib ki, o eləncəkdə olub. Ümumiyyətlə, övladınız hərbiçi idi, yoxsa əskər idi? Əskərdir. Belə sizlə əlaqə saxlayanda hansısa bir narahat vəziyyət olduğunu, hansısa bir maxedən bir narahatçılıq yaşadığını? Heç bir narahatçılıq yaşadı, heç bir şey olmayıb. Özə gəlib 32-32-dən qaydandan sonra, 44 gün müharibədən sonra bu hadisə baş verir. Əvvəl əskər olub, sonra çağırılıb, hə? Yox, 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 yox. Yoxsa müharibə dövründə idi? Müharibə dövründə. Mən özüm Rusiya əskəri olmuşam, sonradan çağırılmışam Qarabağa, gedmişəm, Qarabağda döyüşmüşəm. O əskər olub. Övladınızın nəşə harada dəfn olub? Kəndimizdə nəşi dəfn olub. Bəs ümumiyyət, hansı rayon? Sabirabad rayonundan Polad Doğa kəndi. Sabirabad rayonu Polad? Polad Doğa kəndi. Mən bir sual verim sizə. Ümumiyyətlə, bununla bağlı icra başçısından müraciət eləmişsiniz ki, sizin övladınız da Şəhidlər Xiyabanında dəfn olsun. Bizim rayonumuzda vabşi Şəhidlər Xiyabanı yoxdur. Bütün... Sabirabad rayonunda Şəhidlər yoxdur. Xiyabanı yoxdur. Sabirabad rayonunda Şəhidlər Xiyabanı hansı şəhid ölünüb, mənim oğlumun yanında Polad Doğanda ölən şəhidlər orada dəfin olunub. Kətlərdə, hamısında kətlərdə. Moranda, Moranda, Sarxanbəldə, Sarxanbəldə gedirəm şəhidləri ziyarət eləmə. Hamısı öz kəndində dəfin Sabirabad rayonunda Şəhidlər Xiyabanı yoxdur. Yoxdur, Şəhidlər Xiyabanı yoxdur. İndən belə abidə tikiləcək orada. Yeri qoyulub abidə tikilər. Ancaq Şəhidlər Xiyabanı yoxdur Sabirabad rayonunda. Yəni müharibədən bu qədər müddət keçməsinə baxmayaraq? Yəni, orada ölüb. Polkovnik də ölüb. Hamısı öz kəndində basdırılıb. Gedirəm hamısını ziyarət edirəm. Ancaq Şəhidlər Xiyabanı yoxdur Sabirabadda. Şirvanda var, ancaq Sabirabadda yoxdur. Anladım. Salam. Bir övladınız, hə, özünüzü təqdim edin. Mən Ağay Bəxtiyar Səriyan rayonundan. Evladım Ağay Mir Mahmud 2018-də
Geranboy rayonu Yuxarı Ballıqaya 130 sayılı hərbi hissiyaya hərbi xidmətə başlayıb. Antisimədən bir gün sonra mən evladım müəmmalı şəkildə ölüm xəbər almışam. Deməli, antisimədən bir gün sonra uşaq rəhmətə getdiyinə görə hələ mən evladımın hansı səbəbdən, hansı şəraitdə öldüyünü bilmirəm. O qorda prezidentdən kömək istəyirəm, prezidentdən. Dövlətin əskəri olandan sonra rəhmətə gedibsə, həmin iş araşdırılsın. Mən evladımın ölüm səbəbi düzgün araşdırılsın, həm də dövlətin əskəri olduğuna görə haqqı verilsin. Hadisə nə zaman baş verib? 2018. Antisimədən bir gün sonra, noyabrın 12-sində. Müəmmalı ölüm xəbəri verir. Bununla bağlı hər hansı bir, yəni... Gəncə hərbi prokuroru Əmrə Mehdiyev şeyx xəstəliyinə xitam verilib. Amma tibbi şərəfnamədə təxliyə zamanı yazılır. Yəni qəza olub da, qəza necə olub, onu hələ də, yəni ki, bizə indiki günədə... Qəza səbəbləri bildirilmir. Açıqlaması heç kim vermir. Bilmirik, heyvan olub, bilmirik. Heç bir zahat düzgün aparılmır. Yəni ki, heç bir şey bizə düzgün deyilmədiyinə görə, biz prezidentimizdən kömək istəyirik ki, mən evladımın ölüm səbəbi düzgün deyilsin, düzgün araşdırılsın, düzgün deyilsin. Çünki mən evladımı indiki günədən ölüm səbəbini hərbi prokurordan ala bilmirəm. Yəni ki, prezidentimdən kömək istəyirəm. Allah səbir versin. Bəy, özünüzü təqdim edin. Əliyev Rövşən Lələoğlu. Sabrabad rayonunun Balayışım Qalqı kəndi. Övladınız necə əlaq olur? Şəhid xüsusi təyinatlı kəşfiyyatçı Əliyev Heydarın, Gizir Əliyev Heydarın atasıyam. Mənim evladımın 7 il xidməti var vətənə. İl yarım həqiqə hərbi xidməti, 5 il yarımda xüsusi təyinatlı kəşfiyyatçı. Bu da onun təlimlərindən çıxartdığım fotolarıdır. 44 günlük vətən müharibəsinin qalibi. Yaralandı, geri dönmədi. 27-sində müharibə başladı. Oktyabr ayının 2-sində yaralandı. Minamiyot mərmisindən barotram almışdı. Komadan ailə kimi yenə döyüşə gedir. Müharibənin sonuna qədər davam edir. 2021-ci il mart ayının 18-sində 10 günlük məzuniyyətə gəldi. 28-də məzuniyyəti qutarıb hərbi hissiyə xidmətini davam elətdirməyə gedib. Mart ayının 30-də mənə xəbər verirlər ki, Xocavənd ərazisində göldə boğulub, çimərkən. Bu günləri iyul ayıdır, bu günləri hələ havada soyuqluq var aran yerində. Xocavənd kimi yerdə mart ayında necə qəbul eləmək olar bilmirəm. Kimsə gedib o soyuq suda çimər. 300 nəfərlik heyətlə həmən günü təlimdə olublar. Gölün ətrafında. Mənim də hörmətli prezidentimizdən bir xahişim var. Yəni, mənim evladımın işi araşdırılsın, hüquqi qiymət verilsin və şəhidli statusu bərpa olunsun. Yəni, bugün hamı, uşaqdan böyükə hamı bilir ki, müharibədə qələbəni qazanan xüsusi təyinatlılar olur. Mənim də evladımın 5 il yarım xidməti var, xüsusi təyinatlı kəşfiyyatçı üçün. İl yarımda həqiqə hərbi xidməti. 7 il. Mənim ancaq xahişim odur ki, işi araşdırılsın, yenidən hüquqi qiymət verilsin. Şəhidliyi bərpa olun. Allah rəhmət eləsin. Allah sizə səbir versin də. Siz nə qədər zamana kimi burada oturacaqsınız? Biz buradayıq hələ. Ta ki, bir xəbər gözləyirik ki, prezidentdən bir xəbər çıxsın. Bizi qəbul eləsin. Ya prezident, ya da mehmandan. Axı, indi qəbul vaxtı deyil. Olmasın. Biz də belə şəhərə qədər gözləyirik. Buradayıq. Baxın,
Onlar da görsünler, sadece bilsinler ki, ana bu şekillerle gezmek ne demektir? Bu şekillerle gezmek ne demektir? Çok çetindi, çok ağırdı benim için. Ama ben bu şekillerle gezmek. Çok ağırdı. Hamısı gezdiririm özümde. Sinesi, küreği, hamısı. Çok kədalet yerini tapsın. Bir ana üçün nə qədər əzab, əziyyətdir ki, bu şəkillərə baxsın, balasını şəkillərdə axtarsın. Bizim balalarımız, mənim balam 44 gün müharibədə iştirak edib. 44 günü bütün müharibənin odunun alovun içində, odun alovun içində bir əlində çanta, tipi çanta, bir əlində də avtomat, bir də xəstə canı ilə 3 dənə vəzifəni yerinə yetirib, odun alovun içində uşağım, xəstə canı ilə, cılız bədəni ilə. Xidmət edib vətənə, vətənin ona verdiyi dəyər budurmu? Mən inanmıram ki, onun zəhməti yerdə qalıb. Prezidentimin qulağına çatsa, prezidentimiz həmən bu məsələni dərhal yerinə yetirər və bizim haqq səsimizə səs verər. Buna əminəm. Sizə istəyirsiniz, evladınız haqqınızda danışın. Bizim də hamımız. Am kimi eyni. Evladınızın adı neydi? Tağıyev Rəvan. Necə həlak olub? Onu da içinə. Mənim uşağım da 87 günü qalmışdı gəlməyinə. Harada həlak olub? Laçın. Onu da manga komandiri atıbdı. Adına da intihar qoyublar. Nə bilirsin manga komandiri? Oğlunuz nəsə narazılığını bildirir deyil mi? Narazılığını bildirmirdi. Sadəcə 2 dənə təzə getmiş uşağın üstündə maxaya silah çəkmişdi. Əskərlərə əzab əziyyət verəndə o da ona qarşı çıxmışdı. Oğlunuzun vəzifəsi nə idi? Əskər. Allah rəhmət eləsin. Allah səbir versin deyirik. Dəyərli kanalın izləyiciləri, demək, valideynlər övladlarını qeyri döyüş şəraitində həlak olduğuna görə onlara şəhidlik statusu istəyirlər və şəhidlər xiyabanında dəfn olmasını istəyirlər. Maraqlısı da budur ki, demək, Sabirabad rayonundan 2 nəfər valideyn gəlib və bildirir ki, Sabirabad rayonunda şəhidlər xiyabanı yoxdur və hər bir Sabirabaddan olan şəhid ailəsi şəhidi öz kəndində və yaxud da rayonda yəni özünə məxsus yerdə dəfn edir. Yəni şəhidlər xiyabanı yoxdur. Maraqlıdır. Ümumiyyətlə Sabirabad rayon icra hakimiyyəti başçısı bu barədə niyə düşünmür? Yəni 44 günlük müharibədə bizim Sabirabaddan olan qəhrəmanlarımız var ki, şəhid olublar. Niyə düşünmürlər? Bu üstündən müharibənin üstündən 3 gün keçib. Nəyə görə düşünmürlər bu barədə? Gec deyilmi? Ona görə bu çox məmalı bir məsələdir ki, bir rayonun, bir elin, bir obanın bir ziyarətgahı, and yeri, şəhidlər xiyabanı yoxdur. Yəqin ki, bu barədə düşünürlər. Və valideynlər hal-hazırda prezidentin qəbuluna düşmək üçün filarmoniya qarşısında, bax burada, öz sözlərini dedilər. Bildiyim qədər gün ərzində, bugün saat neçədən buradasınız? Gün orta saat 4-dən və saat 4-dən siz səssiz aksiya keçirmişsiniz. Heç bir informasiya vermədən, heç bir məlumat vermədən sadəcə olaraq səssiz aksiya keçiriblər və artıq gecə saat 12-dən keçib artıq gəlməklərinin məqsədini, məramını məhz media olaraq bizlərə, xüsusən də kanalımıza bildiriblər. Dəyərli izləyicilər, bizim canlı yayımızı bəyənin paylaşın və gecənin bu saatına qədər bizimlə bir yerdə yarım saata kimi olan müddətdə canlı yayımızı gördünüz, paylaşın və kanalımıza da abunə olun ki, istər gündüz, istər səhər, istər axşam və gecə, gecənin bir saatində olan hər hansı bir prosesi biz canlı yayım olaraq işıqlandırırıqsa, ondan ilk olaraq sizin
məlumatınız olsun. Bizim canlıyamızı daha çox bəyənin, paylaşın və kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Özünüzə yaxşı baxın ki, hər zaman Kanal 10 üçün dəyərli izləyicisi olasınız. Gecəniz xeyrə qalsın.